Mən bu ağlamalı, mən bu gülməli dünyaya, ağlayıb gülməyə gəldim. Bir dünya tapılmaz bundan ölməli, mən də tamahlanıb ölməyə gəldim. Hələ bu dünyada izim yox idi. Hər şeyi görürdüm, gözüm yox idi. Hələ ruhum vardı, özüm yox idi. Mən bura özümü görməyə gəldim. Mənə də yer çatar, dünya dar deyil. Biz balıq deyilik, dünya tor deyil. Allah göydən baxır, Allah kör deyil. Sizə bunu xəbər verir.